Türk dünyasının səhiyyə sahəsində əməkdaşlığının gücləndirilməsi məqsədilə Azərbaycanda ilk dəfə olaraq Türk ölkələrinin kardiologiya sahəsində ixtisaslaşmış elmi və tibbi müəssisələrinin, eləcə də tibb təşkilatlarının nümayəndələrinin birgə iştirakı ilə birinci Türk dövlətlərinin kardioloji qurultayı keçirilir. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi və Elmi Tədqiqat Kardiologiya İnstitutunun təşkilatçılığı ilə 19-21 aprel tarixlərində baş tutacaq qurultayın ilk günü Bakıda Gülüstan Sarayında həyata keçib. Qurultayın ilk günü üçün nəzərdə tutulan kardiologiya sahəsinə dair kurslar, ürək-damar xəstəliklərində kariyak görüntüləmə, ürək-qapaq xəstəliklərində yeniliklər, transkateter, aorta qapaq implantasiyası, endovaskulyar anevrizmanın təmiri və torakal endovaskulyar anevrizmanın təmiri mövzularına həsr edilib. Ölkəmizdə ilk dəfə olaraq Özbəkistan Respublikasının Səhiyyə Nazirliyinin Respublika ixtisaslaşdırılmış elmi praktik kardiologiya mərkəzinin direktoru professor Xurşid Fozilov həm tədbir, həm də ölkə ilə bağlı təəssüratlarının Səhiyyə televiziyası ilə bölüşüb. Bu, bizim Özbəkistan nümayəndə heyətinin Azərbaycanın paytaxtı Bakıya ilk səfəridir. Səfərimizin səbəbi birinci Türk dövlətlərinin kardioloji qurultayında iştirak etməkdir. Biz Bakının gözəlliyinə, həm müasir memarlıq nümunələrinə, həm də tarixi abidələrinə heyran olmuşuq. Qeyd eləyək ki, artıq qurultayın ilk günündən Azərbaycanın kardiologiyaya aid bütün sahələrdə həm profilaktik, həm diagnostik, həm də cərrahi müalicələrdə çox böyük nailiyyətlər əldə etdiyi göz önündədir. Bu peşəkarlıq həm yüksək texnoloji əməliyyatlara, həm də anadan gəlmə və sonradan yaranmış ürək qüsurlarının müalicəsinə aiddir. Tədbirin çox yüksək səviyyədə peşəkar təşkil olunması xüsusilə diqqətimizi çəkdi. Türkiyə, Türkmənistan, Qazaxıstan, Qırğızistan kimi Türk dövlətlərinin kardioloji mərkəzlərinin nümayəndələri ilə tanış olmaq, fikir mübadiləsi aparmaq çox gözəldir. Tədbir çərçivəsində Özbəkistan və Azərbaycan kardiologiya mərkəzləri arasında memorandum imzalanması gözlənilir. Bu, qarşılıqlı əməkdaşlığın nəticədə bir çox maarifləndirici, elmi və praktiki məsələləri həll etməyə çox böyük töhfə verəcəyinə əminik. Sabah aprelin 20-si birinci Türk dövlətlərinin kardioloji qurultayının təntənəli açılış mərasimi keçiriləcək. Xatırladaq ki, tədbir 3 gün davam edəcək. (2024-cü ildən etibarən xərçəngin erkən diaqnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq. Bunu Gürcüstanın Səhiyyə Naziri bildirib. Zurab Azaraşvilinin fikrincə, erkən diaqnostika maliyyə nöqtəyi nəzərindən qat-qat effektivdir və bunu dünyanın müxtəlif ölkələrinin təcrübəsi də təsdiqləyir. Burada erkən diaqnoz zamanı xərclər təxminən 40% azalır. Ümumbəşəri sağlamlığın mühafizəsi üzrə dövlət proqramı məhz vətəndaşlarımız üçün ödənişləri azaltmaq məqsədi ilə başlayıb. Əgər 2013-cü ilə qədər ödənişlər 75%-ə qədər idisə, bugün tibbi müdaxilələr zamanı bu göstəricə 10%-ə endirilib. Dərmanlarla bağlı qiymət bir az yüksək olsa da, bu il azalmalar nəzərə çarpır, deyə nazir bildirib. Gürcüstanın Səhiyyə Naziri Zurab Azaraşvili bildirib ki, 2024-cü ildən etibarən xərçəngin erkən diaqnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq. Qoxu itkisi və qəbizlik bu xəstəliyin əlaməti ola bilər. Türkiyəli nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin təfərrüatlı müayinə ilə erkən diaqnoz edilə biləcəyini ifadə edərək bildirib ki, qoxu itkisi və qəbizlik xəstəliyin ilkin təsbitləri arasındadır. Əllərin titrəməsi də həmçinin Parkinsonun ilkin simptomlarından biridir. Nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin beyin hüceyrələrinin bir-biri ilə əlaqə saxlamasını təmin edən dopamin adlı maddəni istehsal edən beyin hüceyrələrinin
hüceyrələrinin pozulması nəticəsinə meydana gəldiyini ifadə edib. Doktor Arslan xəstəliyin aşkar təzahürlərini də sadalayıb. Hərəkətlərdə yavaşlıq, ifadələrdə kütlük və əl titrəməsi bu simptomlara aiddir. Xüsusilə xəstələrin klinikaya əl titrəməsi ilə gəldiyini qeyd edən doktor eyni zamanda onu da bildirib ki, xəstəliyin göstəriciləri arasında nitq əsnasında mimikaların tədricən azalması, monoton nitq, danışma sürətinin artması və ya kəskin azalması, əl yazısının ani kiçilməsi və pisləşməsi olduğunu da açıqlayıb. Əgər sadaladığım simptomlardan hər hansı biri sizdə varsa, o zaman nevroloq müayinəsindən keçməyə tələsin. Makyaj eləmək üçün yaş həddi 18-dən aşağı düşüb. Ekspertlər xəbərdarlıq edir ki, sosial şəbəkələrdə geniş yayılan makyaj videoları xüsusilə gənclərə təsir edir. Mütəxəssislər gənclərin şüursuz şəkildə istifadə etdiyi bu məhsulların bir çox sağlamlıq problemləri yaratdığını deyib. Həmçinin mütəxəssislər qeyd edir ki, ağır makyaj məhsullarından istifadə gənc dərini zədələyir və qocalmanı sürətləndirir. Türkiyəli dermatoloq professor Dr. Zəkai Qutlubayın sözlərinə görə, dərinin üst qatında ölü təbəqə var. Biz bu təbəqəni dəri bariyeri adlandırırıq. 35-40 yaşdan sonra bu təbəqə müxtəlif təsirlərə görə pisləşir. Lakin son vaxtlar makyaj səbəbilə dəri bariyerinin zədələnməsi 18-20 yaşlı xanımlara qədər azalıb. Əməliyyat üsulu ilə sümükləri dartmaq, bununla da istənilən yaşda boyu uzatmaq mümkündür. Amma biz bu proseduru adətən hər kəsə etmirik. Həqiqətən boyu çox qısa bəylərə və xanımlara, məsələn, 1 metr və yaxud da 1 metr 10 santimetr olanlara tövsiyə edirik. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan ortoped travmatoloq uzman doktor Kənan Mirzəzadə deyib. Uşaqlıq yaşından bir neçə kit əməliyyat keçirirlər və nəhayət boyları 1 metr deyil də 1 metr 45 santi, yəni 40-45 santiyə qədər uzada bilirik. Böyümüş insanlarda artıq 18 yaşını keçmiş, yəni ərgənlik dönəmini atlatmış insanlarda da boy qısalığı şikayəti olan insanlarda bəli, boy uzatmaq olurmu? Ayaqlardan boy uzatmaq mümkündür. Biz onlara İlizarov və yaxud eksternal fiksator dediyimiz dışarıdan aparatlar qururuq. Hər gün 1 milim, 1 milim, 1 milim uzada bilirik. Təbii ki, əməliyyat olduğu üçün ağrılı prosesdir, amma necə deyək, gözəllik qurban tələb eləyir. Çünki bu uzun bir prosesdir, ağrılı bir prosesdir, dedim ki, riskli bir prosesdir. O yüzden məcbur qaldığında bir şey eləmək lazımdır, təbii ki. Hündürlüyü 150 santimetrə qədər olan insanlar boyunu kompleks etdikdə əlbəttə onların əməliyyat olunması vacibdir, amma boyu 1.70 və ondan daha hündür olanlara bu əməliyyatı məsləhət görmürəm, deyə həkim bildirib. Siqaret ağciyərə çirkli havadan daha çox zərərlidir. Hava çirklənməsi ağciyərlərdə pnevmokonioz yarada bilir. Bu sözləri STV xəbərin xüsusi buraxılışının qonağı olan Azərbaycan Tibb Universiteti ağciyər xəstəlikləri kafedrasının müdürü Rafiq Bayramov deyib. Nanometrə qədər olan, kiçik ölçülü olan hissəciklər olan hissədə mühitdə yaşaması bu hissəciklərin ağciyərlərin daha dərinliklərinə, yəni kiçik tənəffüs yollarına, bronxi yollara qədər getməsinə və onların zədələnməsi nəticəsində geri dönməz dəyişikliklərin yaranmasına səbəb olur. Həmçinin dosent siqaretin ağciyərdə yaratdığı fəsadlardan da bəhs edib. Hava nə qədər təmiz olan şəraitdə yaşayan insanlar olsa da, onlar əgər tütün çəkmədən istifadə edirlərsə, həm aktiv tütün çəkmə şəklində özlərinin, həm də tütün çəkmə nəticəsində ifraz elədikləri tüstünün tərkibindəki zərərli qarışıqların onun ətrafında olan insanların udması, yəni passiv tütün çəkmə nəticəsində ətrafdakıların sağlam tənəffüs hüququnun pozulmasına və bir sıra xəstəliklərin, o cümlədən də ağciyər xərçənginin, ağciyərlərin xroniki obstruktiv xəstəliyi dediyimiz son dövrlərdə də çox rast gəlinən və ən əsas səbəbinin, hətta birinci, ilkin olaraq başlıca səbəbinin tütün çəkmə və siqaret olduğunu və ölüm göstəriciləri içərisində, xəstəliklərdən ölüm göstəriciləri içərisində üçüncü, dördüncü yerdə duran və dünyada bizdə də çox sürətlə artan ağciyərlərin xroniki obstruktiv xəstəliyinin, o cümlədən faktiki olaraq müalicəsi olmayan, sadəcə yeni kəşf olunan dərman preparatları vasitəsilə də insanların müəyyən qədər ömrünü uzatmağa
nail ola bildiyimiz idiopatik ağciyər fibrozu deyilən patologiyanın, yəni interstisial ağciyər xəstəlikləri, o cümlədən onların içərisində daha aktual olan bu idiopatik ağciyər fibrozunun yaranmasının əsas səbəblərindən biri tütün çəkmədir. Siqaret çəkməyi stresi aradan qaldırmaq üçün çəkənlər çox yanılırlar. Çünki məhz siqaret stresi artıran faktorlardandır, deyə Rafiq Bayramov bildirib. GPS-li nişan üzüklərində nəbzi yoxlamaq mümkün olacaq. Eyni zamanda bu üzüklərdə izləmə funksiyası da var. Xiaomi şirkəti Black Shark adlı ağıllı üzük istehsal edib. Hələ tam təfərrüatları açıqlanmayan Black Shark ağıllı üzük çox yaxında satışa çıxarılacaq və şirkətin rəsmi açıqlamasına görə üzük 2,2 mm qalınlığında olacaq. Xüsusi doldurma qutusuna sahib olan və batareyanın ömrü 180 gün olacaq cihaz daşıdığı sensorlarla nəbz, qanın oksigen dərəcəsi, bədən istiliyi və sair barədə məlumat verəcək. Üzük xüsusi GPS qurğusu ilə təchiz olunduğu üçün onu taxan adamı addım-addım izləmək mümkün olacaq. Bu model Bluetooth vasitəsilə smartfonlarla əlaqə saxlayacaq və vibrasiya vasitəsilə bildirişlər ötürəcək. Son illər ayaq ağrılarından əziyyət çəkənlərin sayı xeyli artıb. Evdə ayaqqabı geyinmək vərdişi sizi ayaq və bel ağrılarından, burxmalardan və digər xoşa gəlməz problemlərdən qoruyur. Araşdırmalara əsasən döşəmələr sərt olduğu üçün ayaq üzərində təzyiq iltihaba səbəb olur. Nəticədə ayaq fasciti və ya Achilles bətəri kimi ciddi problemlər yaranır. Bu ağrılar dizlərə, omboları və arxaya yayıla bilər. Ayağı yalın gəzməkdə yaralanma, əşyaların üstünə yıxılma və ya ayaq barmaqlarının tıxanma riskini artırır. Lakin ayaqqabılar qorunmanı təmin eləyir. Alimlər hansı iş rejiminin daha az stresli olduğunu müəyyən edib. Mütəxəssislərin fikrincə, müntəzəm 5 günlük iş həftəsi sağlamlıq üçün ən təhlükəsiz iş qrafikidir. Alimlər 7000-dən çox insanın iştirak etdiyi 30 illik araşdırma əsasında bu qənaətə gəlib. Mütəxəssislər müəyyən edib ki, həftənin 5 günü eyni vaxtda işləyən və gənclik illərindən bu cədvələ sadiq qalan insanlar özlərini daha yaxşı hiss edir. Qeyri-müntəzəm məşğulluq və həddindən artıq iş sağlamlığa mənfi təsir göstərir. Üstəlik, insanın əvvəlcə həftədə 5 gün sabit işlədiyi, daha sonra qeyri-müntəzəm iş qrafikinə keçməsi vəziyyəti daha da pisləşdirir. Depressiyanı azaldan meyvənin adı açıqlanıb. Bu meyvəni bir həftə ərzində gündə 2 ədəd yeməklə əhvalınızı xoş tuta biləcəksiniz. İsveç alimlərinin apardığı yeni araşdırmaya görə kivi yemək depressiya ilə mübarizə aparmağa kömək eləyir. Kivinin tərkibi C vitamini ilə zəngindir. Tədqiqatlar nəticəsində məlum olub ki, gündə 2 ədəd kivi yemək cəmi bir həftədə canlılığı artırır. Tədqiqatçılar təcrübədə iştirak edən 155 yetkin iştirakçının ilkin olaraq orqanizmlərində C vitamini səviyyəsini normadan aşağı olduğunu müşahidə ediblər. Bəzi xəstələr çatışmazlığını kompensasiya etmək üçün C vitamini qəbul ediblər. Bəziləri isə sadəcə gündə 2 ədəd kivi yeyib. Məlum olub ki, meyvə yeyənlər müşahidənin 4-cü günündə müsbət dinamika nümayiş etdirib. C vitaminini əlavə olaraq qəbul edənlər yalnız 12-ci gündə emosional vəziyyətlərini yaxşılaşdıra biliblər. Parkda uşaqlara siçan dərmanı verən qadın polislər tərəfindən saxlanılıb. Özünün hazırladığı şirniyyata zəhər qatan bu qadın onu tanımadığı uşaqlara paylayırmış. Hadisə Rusiyanın Pridnestrovye vilayətində mərkəzi parkda baş verib. Bir valideyni 2 yaşlı uşağının yediyi keksdən gələn kəskin qoxu narahat edib. Uşağın əlində olan şirniyyatdan gələn qoxunu hiss edən ana həyəcan təbliş alıb. Keksi kimdən aldığını göstərən uşaq sayəsində qadın saxlanılıb. Onun torbasından kekslərlə birgə bir paketdə siçan dərmanı çıxıb. Keksdən dişləyən uşaq isə xəstəxanaya çatdırılıb, onun siçan dərmanından zəhərləndiyi güman olunur. Hörmətli valideynlər, uşaqlarınıza tanımadıqları insanlardan heç nə almamağı öyrədin. Bu, onların sağlamlığı üçün çox vacibdir. Bütün dərmanların orqanizmə müəyyən ziyanı var. Onların bir-birindən fərqlənməsi üçün rəngləndirici maddələr vurulur və ya forma fərqləri olur. Bu sözləri Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasıb, Xəzər 103 FM və Səhiyyə TV-nin birgə layihəsi olan radioterapiya verilişində qonaq olarkən deyib.
təbi olmayan hər bir şeyin, hətta təbi şeylərin belə bir orqana ziyanı olduğu kimi digərinə xeyri var. Sadəcə optimal olanı seçməliyik. Bu gün əgər antibakterial müalicəni kəskin prostatitə verməliksə, bu zaman biz xəstəni itirərik. Yəni həyatla sağlamlıq arasında biz nə edirik? Əgər bilmək istəyirsə biraz daha bu mövzunu açım. Kəskin prostatitdə olarkən biz sidin analizindən başqa həm də sidin kultivasiyasını həyata keçirir. Yəni oradakı sidiyi götürüb xüsusi qidalı mühitə əkilir. Onu biz eləmirik, laboratoriyada icra edirlər. Nə verir o bizə? Kultivasiyadır bu prosesin adı. Xalqa açıq olmaq üçün əslində əkilmə deyirik. Bir çox həkimlər buna əkilmə deyirlər. Bu bədxoş xassəli əkilmə deyil, mikrobun əkilməsidir. Bizə nə verir? Təqribən 3-4 gün sonra bizə bir məlumat verir. Buradakı mikrob nədir? Yəni hansı ailədəndir? Bəli. Nə qədər miqdardadır və ən tez hansı antibiotiklərdən ölər? Çünki bizim başladığımız ilkin müalicə empirik və geniş tərkibli antibiotiklərdir ki, xəstə əkilmənin cavabı bizə gələnə qədər daha da pisləşməsin və həyatı təhlükə olmasın. Həmçinin həkim antibiotik dozasının laboratoriya vasitəsilə müəyyən edildiyini, hətta seçim üçün bir neçə növünün olduğunu da bildirib. Bundan əlavə olaraq, antibiotiklərin həkim nəzarəti olmadan vurulmağı həyat üçün təhlükəlidir. Hamiləlik dövründə onurğanın əyriliklərinin artması səbəbindən qadının boyu kiçilir və bu təbii prosesdir. Bunu rusiyalı həkim osteopat Dmitri Simkin açıqlayıb. Həkim prosesi belə izah eləyir. Qadının bətnindəki uşaq daim böyüyür və onu kifayət qədər yerlə təmin etmək üçün qadın istər-istəməz belini əymək məcburiyyətindədir. Vaxt keçdikcə əyilmə artır, baş və boyun qabağı əyilir. Orta hesabla hamiləlikdə ananın boyu 1 sm-dən 2 sm-ə qədər qısalır. Osteopat əlavə edib ki, sağlam qadınlarda doğuşdan sonra əvvəlki boy öz-özünə qayıdır. Ancaq bunun baş vermədiyi hallarda olur. Qırmızı göz epidemiyası yayılır. 3 həftədə 7500 insan yoluxub. Bildirilir ki, son 3 həftədə yoluxucu qırmızı göz xəstəliyindən əziyyət çəkənlərin sayı 7500-ü keçib. Uqanda Səhiyyə Nazirliyinin açıqlamasında qırmızı göz xəstəliyinin ölkə daxilində kəskin artdığı qeyd edilib. Açıqlamada son 3 həftədə yoluxma sayının 954-dən 7596-ya yüksəldiyi bildirilib. Həbsxanalarda, məktəblərdə, sağlamlıq mərkəzlərində artan halların Kampala, Arua, Mbale və Qaci kimi bölgələrdə cəmləşdiyi qeyd edilib. Səhiyyə mütəxəssisləri qırmızı göz xəstəliyinin fabriklər, bazarlar, meydanlar, həbsxanalar, məktəblər və əhalinin sıx olduğu şəhərlərdə sürətlə yayıldığı barədə xəbərdarlıq edib. Mütəxəssislər qırmızı göz xəstəliyindən əziyyət çəkən insanlara qara eynək taxmağı tövsiyə edərək, bu insanların çarpaylarını və istifadə etdikləri əşyaları bir-birindən ayırmağın vacib olduğunu vurğulayıblar.